İndi gəlir nəyə? İkinci cəm və üçüncü cəm. İkinci hasıdır Əbubəkir, üçüncü cəm hasıdır Osman. Yəni Əbubəkir və Osmanın cəm etdiyi biri sözləri tərtib edib, Quran-ı Kərim yığıb birə, biri isə qiraətləri. Bunların bu işləri imamların nəzərində, imamlar bunu qəbul ediblər, qəbul eləməyiblər, təsdiqləyiblər, əhsən deyiblər, yoxsa necə? Təbii ki, Şiə məzhəbinin arıcıları olaraq məsum imamların xəlifə Əbubəkir və Osmanın dövründə cəm edilən müsəhəflər barədə nəzərini bilmək bizim üçün önəmlidir. Bildik, yaxşı bildik. Görək bizim rəhbərimiz nədir bu arada? Bizim imamımız nə deyir? Allah kimi olsun, hə, çox sağ ol, filan bildik. Görək bizim nə deyir böyüklərimiz? Bunları qəbul eləmək. Bu həqiqəti tarixi mənbələrə müraciət etməklə görmək olar. Baxmayaraq ki, Əleyhisselam onlardan qabaq Quranı nuzul arıcılığı ilə, nuzul nə idi? Birinci ələq idi. Yəni Əleyhisselamın Quranında birinci ələq yazılmışdı. İndiki formada deyildi. Nuzul arıcılığı və bölündə nə? Təfsiri. Əleyhisselam nuzul arıcılığı ilə cəm edərək müsəlmanlara təqdim etmiş və onun müsəfi qəbul olmamışdı. Dedilər, biz səndən çox bildik. Belə deyək də. Həmçinin nə birinci cəm, yəni Əbubəkirin dövründə Quranın cəm edilməsi, nə də ikinci cəm, deməli, Osmanlı dövründə Quranın cəm edilməsi o heyətə daxil edilməmişdi. Yəni Əbubəkirin dövründə də Quran cəm ediləndə, Osmanlı dövründə Quran cəm ediləndə də bunların heç birində bunlar İmam Əlini çağırmadılar. Lakin cəm edilən müsəflər qəbul etmiş və ömrünün axırına qədər, hətta öz xəlifəli dövründə belə onların əleyhinə bir söz deməyib bu barədə. Yəni toplanmışsınız da, bir söz demirəm. Qəbul. Etiraz eləməyib bu barədə. Bu böyük şəxsiyyətin övladları, canişinlər, imamlarımız Quran-ı Kərim etibarının kölgə altına salam bir söz qətiyyən deməyiblər. Ki, Əbubəkirin tərtib etdiyi səhvdir, Osmanınki səhvdir, yox, söz deməyiblər. Daim özləri ona istinad ediblər ki, mənbə ünvanında. Və öz ardıcılarına cəmaatın qiraəti kimi qiraət etməyə göstəriş vermişlər. Və öz ardıcılarına cəmaatın qiraəti kimi, yəni cəmaat necə qiraət edir bu kitablardan, Əbubəkir və Osmanın qiraətini siz də oxuyun. Yəni, təsdiqləyiblər. Tam əməlli ilə demək olar ki, Əleyhisselamın xilafət tərəfindən cəm edilən müsəfə etiraz niyə bildirməyib? Bir səbəb budur ki, o Həzrətinin Quran təfsiri barədə baxışı olmuşdu. Quran ayələri bir-birinə təsdiq edir. Bu təfsir üslubundakı Məkkə, Mədinə ayələrinin və surələrinin nuzul arıcılığı ilə qeyd edilməməsi məzmuna və hədəfə heç bir xələl gətirmir. Yəni, Əleyhisselam belə düzüb nuzul arıcılığı ilə. Əbubəkir isə elə düzüb, birinci Fatihə ilə. Deyir, bunun qəbahəti yoxdur. Ya belə də, demək olmaz ki, bunu Əbubəkir öz başına yığıb bunu. Deməli, nəsə mənbə olub ki, birinci Fatihə, sonra Bəqərə olsun da. Mənbə də nə idi? Peyğəmbər özünün, əvvəl demişdi, Peyğəmbərin özünün cəm etdiyi müsəf. O ki, yazılmışdı qabığın, nəyin üzərində ayələrimiz. Onu Peyğəmbər özü öz dəstxətlə köçülməsi mümkündür bir kitaba. Və o kitabdan da Əbubəkirin köçülməsi özü üçün ona cəm etməsi. Əleyhisselamın ki isə məsələn, əlavə bir məlumat idi ki, Quran-ı Kərimin əslisi deyək, əslisi biraz qəbahət çıxar sözümüz, belə də, Quran-ı Kərim nazil oluna belə nazil olur. Birinci ələq kimi nazil olur, sonra filan sonra. Bu da bir növ insan elmini artırır. Nəyin ki, bu buna ziddir, yox, zid kimi qələmə verməyək. Hansısa bir ayənin təfsirində bütün ayələr nəzərə alınmalıdır. Orada Əleyhisselam sanki bunu bir elmi şey kimi yazır. Elm bir Quran kimi. Quranın bölümü necə nazil olub, həm tarixi, həm də təfsirini. Rəvayətlərin birinə qeyd olunur ki,
Xəlifə Osman dövründə Vahid Müsəv o ki yaradıldı, Təlhə Əli İslamın təklif edir ki, Peyğəmbərin vəfatından sonra tərtib etdiyi Müsəfi cəmaata təqdim edəsin. Nə vaxt olub bu? Osmanlı dövründə. Bu kimdir? Təlhə bilirsiniz, Ömərlinin dövründə, Peyğəmbər dövründə vuruşu və Cəməl döyüşündə Ömərlə qarşı qılınc qaldırıb Zübeyrlə bir yerdə. Bu həm o Təlhədir. Deyir, bəs Osmanlı dövründə Təlhə deyir ki, yəni, bəs o vaxt sənin yazdığın Quran var, onu ortaya çıxart. O Təlhə heç cavab vermir. Bizdə hələ hər şey cavab verməli, bizim boyumuzun vəzifəsi deyil. Nə dedi? Yox, borcu deyil. Cavab verməməlilik öz bir cavabdır. Ya, yəni ki, nə əhəmiyyəti var? Nə? O cavab mənə qəbul eləmirlər. Qəbul etsəydilər, 25 il mənim haqqım olan, mənə xilafətdən kənar qoymazdılar. Evimə hücum eləməzdilər. Qədəxumda mənə hə deyib, onun 2 ay sonra mənə 3 çevirməzdilər. Getmişimdən Quranın əvvəlkin dövründə. Nəyə qəbul etmədilər? Yəni, sanki danışma artıq yeri yox idi. Belə deyək. İmam cavab vermir. Təlhə əl çəkmir. İsraran deyir, o müshəfi cəmaatı təqdim etməyəcəksən, ya Əli. İmam deyir ki, ey Təlhə, bilələşdən sənə heç cavab vermədim ki, özün anlayasan da. Mənə də görüm. Əbu Bəkrin indi bəzən müəyyən bir çaxnaşma olmasın deyə susursan, bəzən tərəf özü anlasın deyə susursan, bəzən onun xətri əzizdir deyə, birdən bir söz deyəsən, qəlbinə deyər deyə susursan, müxtəlif mənası var susmalarım. Amma Əli burada susur, dillənmir, Təlhə əl çəkmir, israrla ki, Əli bəs cavab ver, filan, bəs nəyəsən ortaya çıxartmasa öz kitabı. İmam deyir ki, bax, gəl belə danışaq. Əbu Bəkrin və Osmanın cəm etdiyi Quranda əlavə nə isə var, yoxsa elə Quranın özüdür?